Prezident İlham Əliyevin verdiği sərəncamla daha 4 şirkət, Azərbaycan Hava Yolları, Azərbaycan Dəmir Yolları, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətləri və Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Baku Bas Məhdud Məsuliyyətli Cəmiyyəti Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilib. İqtisadçı ekspertlərin fikrincə, ölkənin mühüm şirkətlərinin vahid qurumun nəzarətinə verilməsi, idarə etmədə şəffaflığın artırılması, tenderlərin maliyyə hesabatlılığının daha mərkəzi bir şəkildə idarə olunması məqsədi güdür. Onsuz da deyelim ki, daha əvvəl dövlət şirkətləri hesablama palatası və digər qurumlar tərəfindən nəzarət edilirdi. Buradakı fərq nə olur? Buradakı fərq düşünürəm ki, idarə etmənin və nəzarətin daha professional şəkildə həyata keçirilməsi. Çünki Dövlət İnvestisiya Holdingi müxtəlif, deyəlim ki, beynəlxalq audit şirkəti ilə deyəlim ki, müqavilə imzalayaraq bütün bu dövlət qurumlarının hamısının maliyyə hesabatlığını daha professional şəkildə yoxlaya bilər. Eyni zamanda deyəlim ki, dövlət satın almalarında daha əvvəl bu qurumlar hər biri müstəqil idi. Tenderlərə seçim edərkən, müxtəlif şirkətlərə, subkontraktor şirkətləri seçərkən. Amma indi artıq burada daha mərkəzi, deyəlim ki, bir tenderlə bir neçə dövlət şirkətinin müəyyən işləri, müəyyən satın almaları həyata keçirilə bilər və burada nəzarət mexanizmi ola bilər. Digər tərəfdən Dövlət İnvestisiya Holdinginin idarə etməsinə verilməklə bu şirkətlər gücləndirilə və dövlət büdcəsindən ayrılan dotasiyalar azaldıla bilər. Beləliklə, gələcəkdə onlar mənfəətli şirkətlərə çevrilib dövlət büdcəsinə əlavə dəyər qata bilərlər. Bu şirkətlər, onu da qeyd edeyim ki, çox böyük, həm infrastrukturu olan, həm böyük dəyəri olan şirkətlərdir və bunlar gələcəkdə müəyyən bir, deyəlim ki, səhmləri özəlləşdirilə də bilər, müxtəlif xarici investorlar bu şirkətlərin müəyyən payını ala bilər və rəqabət qabiliyyəti arta bilər. Misal üçün, mən bir neçə xarici ölkədən misal verəcəm ki, buna bənzər bir idarə etmə sisteminə keçəndən sonra, misal üçün, Türk Hava Yolları, Türkiyədə bir neçə şirkətlər daha əvvəl əksəriyyəti zərərlə işləyirdi, amma mərkəzi bir nəzarət və investisiyalarına nəzarət sistemi qurulandan sonra mənfəətli fəaliyyətə başladılar. Çünki ortaya çıxdı ki, burada işçi heyəti həddindən artıq şişirdilib, paralel işləri görən ayrı-ayrı strukturlar var, təkrarlanır və s. kimi. Və bir də bu şirkətlər öz maliyyə vəziyyətini daha da yaxşılaşmağa çox da cəhd göstərmir. Çünki əgər zərərlə yekunlaşırsa, dövlət büdcəsindən vəsait ayrılır, dotasiya ayrılır, subsidiya, subvensiya. Amma bu şəkildə obyektiv bir nəzarət, bu şəkildə daha ciddi bir nəzarətdə həm investisiyalar, həm büdcədən ayrılan vəsaitin xərclənməsi düşünürəm ki, bu şirkətlərdə optimallığı artıracaq. Prezident İlham Əliyev də bir müddət əvvəl bir sıra dövlət qurumlarını tənqid edib. Dövlət başçısı həmin şirkətlərin dövlətdən böyük miqdarda dotasiya aldığını, əvəzində lazımi qədər vergi vermədiyini qeyd edib. İqtisadiyyat naziri Mikayıl Cabbarov idarə etmənin effektivliyini artırmaq, şəffaflığı təmin etmək məqsədi ilə dövlət şirkətlərinin investisiya holdinginin idarə etməsinə verildiyini deyir. Bir sıra dövlət şirkətlərində bugünkü fəaliyyət günü tələblərinə uyğun deyil, cavab vermir. Və bir sıra hallarda idarə etmənin effektivliyi aşağıdır. Fəaliyyət sahələri, şirkətlərin xərcləri, tender prosedurları sahələrində şəffaflıq tam təmin edilməyib. Büdcə gəlirlərinin formalaşmasında mühüm rol oynamalı olduğu halda bir çox hallarda zərərlə çalışırlar. Və bu sahədə ciddi islahatlar artıq həyata keçirilir. Dövlət şirkətlərinin effektivliyinin artırılması, onların ciddi bazar dəyərinə nail olunmasına gətirib çıxarmalıdır. Dövlət şirkətlərinin borclanmalarına nəzarətin gücləndirilməsi, dövlət büdcəsinə dividend ödənişlərinin artırılması hədəf kimi qarşımızda durur və 2020-ci ildə yaradılmış Azərbaycan İnvestisiya Holdingi hazırda bu sahədə çalışır və dövlət şirkətlərinin idarə edilməsi sayəsində əsaslı islahatlar hazırlanır.
Qeyd edək ki, Prezident İlham Əliyev Azərbaycan Hava Yolları, Azərbaycan Dəmir Yolları və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətlərinin, eləcə də Bakı Nəqliyyat Agentliyinin tabeliyindəki Baku Bas Məhdud Məsuliyyətli Cəmiyyətinin Azərbaycan İnvestisiya Holdinginin idarəetməsinə verilməsi haqqında sərəncam imzalayıb. Bu sərəncam Azərbaycan İnvestisiya Holdinginin fəaliyyətinin təmin edilməsi haqqında ölkə başçısının 5 noyabr 2020-ci il tarixli fərmanından irəli gəlir. Yəni fərmanın əlavəsində holdingin idarə etməsinə veriləcək dövlət şirkətlərinin siyahısı mövcuddur. Orada 18 dövlət şirkətinin investisiya holdinginin nəzarətinə verilməsi nəzərdə tutulur. 6 noyabr tarixində həmin şirkətlərdən 4-ü, Dövlət Neft Şirkəti, Azərgold, Xəzər Dəniz Gəmiçiliyi, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı investisiya holdinginin nəzarətinə verilib. Proses davam edir.